valideynlər, mən sizə yenitməli yaş dövrü və yenitmənin böyüklərlə qarşılıqlı münasibətlərinə danışacağam. Yenitməli yetkinlik və uşaqlıq yaş dövrü arasındakı dövrdür. Uşaq həyatının bir mərhələsindən digərinə keçir. Bu zaman bir sıra fizioloji dəyişikliklər baş verdiyindən yenitməni rəftar və davranışında əsəbilik, hövsələsizlik, səbirsizlik, emosional reaksiyaların davamsızlığı kimi hallarla qarşılaşırıq. Ancaq tərbiyə düzgün qurulduqda yenitmə bu cür davranışları özü dəf edə bilir. Tərbiyə düzgün qurulmadıqda isə yenitmənin sadaladığımız davranışlar artıq xarakterik xüsusiyyətlərinə çevrilir. Bu yaş dövründə həm özünü qiymətləndirmə və özünə münasibətin formalaşması baş verir. Yenitmənin özünü qiymətləndirməsi valideynin onu qiymətləndirməsi ilə birbaşa bağlıdır. Uşaqlar adətən valideynlərinin qeyd etdiyi keyfiyyətləri öz üzərlərində görürlər. Xüsusilə yenitməli yaş dövründə böyüklərin onları bəyənməsi vacibdir. Yenitmə ailəsi tərəfindən sevgi, hörmət və anlayış gözləyərkən, digər tərəfdən yetkin şəxs kimi düşüncələrinə hörmət edilməsini gözləyir. Ailə tərəfindən sağlam və müvazinətli şəkildə göstərilən münasibətin nəticəsində yenitmə fərdi düşünmə bacarığını inkişaf etdirir, istedadını üzə çıxardır və düzgün peşə seçimidir. Dəstəkləyən və demokratik ailə mühitində özünü sınamaq fürsəti verilən yenitmə kifayət qədər sevgi və inam duyğusu olduğu qədər lazımlı şəraitdə böyüməsi vacibdir. Buna görə də ana və atalar əvvəlcə övladınızı yaxından tanımalı, maraq dairəsi və bacarıqlarını bilməli, problemlərinə dost kimi yanaşmalısınız. Sizə təqdim edəcəyim üsullar yenitmədə emosiyaları üzə çıxarmaq, özünü günahlandırma hissini və qarşılıqlı münasibətlər nəticəsində yaranan xoşagəlməz vəziyyəti aradan qaldırmaq üçündür. Bizim birinci üsulumuz sağlam qəlb metodikasıdır. Burada əsas məqsəd yenitmənin emosional vəziyyətini üzə çıxarmaq, qarşılıqlı münasibətlər zamanı yaranmış mənfi vəziyyətin, inciliyin, məyusluğun aradan qaldırılmasıdır. Bizə lazım olacaq ləvazimatlar qırmızı kağızdan hazırlanmış ürək, yara lentləri və qayçıdır. Siz övladınızla birlikdə qırmızı ürək hazırlayırsınız və övladınıza təqdim edirsiniz. Ürəyin müxtəlif tərəflərinə kəsiklər atmasını istəyirsiniz. Bu kəsiklər övladınızın yaşadığı mənfi vəziyyətin problemləri təcəssüm etdirir. Bu problemlər arasında valideyn övladına vaxt ayıra bilməməsi, imtahanda zəif nəticə göstərməsi və yaxud övladınızı dostları tərəfindən gəzintiyə dəvət olunmaması misal ola bilər. Həmin kəsikləri atdıqdan sonra yara lentini təqdim edərək onun həmin kəsikləri yapışdırmasını istəyirsiniz. Bu yara lenti yenitmək üçün güclü bir metaforadır. Belə ki, valideyn övladına vaxt ayıra bilməsə də onun üçün mütləq nələrsə edir. Məsələn, ananın övladı üçün hazırladığı müxtəlif şirniyyatlar, yeməklər, atanın birlikdə vaxt keçirməsi, övladı ilə birlikdə film izləməsi və yaxud yenitmənin çarəsiz, çətin vaxtında dostlarının ona kömək gəlməsi buna misal ola bilər. Övladınız yara lentinin üzərində həmin bir qələmlə problemlər həll yolunu yazaraq həmin kəsikləri birləşdirir və həmin kəsikləri birləşdirən zaman onun problemlərinin həll olacağına, qəlbinin sağalacağına inanır. Gördüyünüz kimi yazıları yara lentinin üzərində yazaraq həmin kəsikləri birləşdirir və övladınız inanır ki, onun bütün problemləri həll olacaq və məyusluq aradan qalxaraq qəlbi sağalacaq. Beləliklə, bizim sağalan qəlb metodikamızda siz ailənizlə birlikdə müzakirə edərək məyusluğu aradan qaldıra bilərsiniz. Bizim ikinci üsulumuz mənkimam adlanır. Digər adı ilə matryoşka hekimdə tanınır. Bildiyimiz kimi matryoşka oyuncağı bir neçə hissədən ibarətdir. Xüsusilə yenitməlik dövründə yenitmənin mən obrazının formalaşmasında olduqca təsirlidir. Burada əsas məqsəd yenitmənin hisslərinin üzə çıxarılması, mən obrazının inkişafına şərait yaratmaqdır. Siz əvvəlcə matryoşka oyuncağının hissələrini pərakəndə şəkildə düzərək mən obrazlarını ifadə verir və övladınıza suallar verirsiniz. Məsələn, bu mən obrazların içərisində hamının gördüyü mən, ailəmin gördüyü mən, yaxın dostlarımın gördüyü mən və mənim gördüyü mən ola bilər. Məsələn, ən kiçik hissəyə hamının gördüyü mən uyğun gəlsə də, əslində yenitmə özünün yüksək xarakteri xüsusiyyətlərini saya bilər və siz ona suallar verərək hamının tərəfindən gördüyü mən kiçik obraza uyğun gəlsə də nə qədər böyük olduğunu bildirə bilərsiniz. Və beləliklə, siz övladınıza əsaslı suallar verərək mən obrazının aydınlaşmasına, onun özünü ifadə etməsinə yardımcı ola bilərsiniz. Sonda, əziz valideynlər, bildiyimiz kimi yenitməlik mərhələsi həyatımızın ən həssas dönəmlərindən biridir. Çünki həm fizioloji, həm psixoloji dəyişikliklər yenitmənin emosional gərgin vəziyyətdə saxlayır. Buna görə də onlarla dost kimi olmalı, problemlərinə dost kimi yanaşmalı və övladlarınızla daim empatiya qurmalısınız.